بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، نبينا محمد وعلى آله وصحبه أجمعين. اللهم علمنا ما ينفعنا، وانفعنا بما علمتنا، وزدنا علما. أما بعد، محترم مسلمانlar، dünənki dərsdə orucun bəzi xüsusiyyətləri və bəzi fəzilətləri barədə danışdıq və dedik ki, oruc İslamın 5 ərkanından biridir. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurub, İslam 5 şey üzərində qurulub. Lə iləhə illallah Muhammedun Rasulullah, yəni Allahdan başqa ibadətə layiq haqq məbud yoxdur və Muhammed onun elçisidir şəhadətini gətirmək, namaz qılmaq, zəkat vermək, Ramazan orucu tutmaq və həcc etmək. Hədisi Buxari və Müslim rivayət etmişdir. Bu cür əzəmətli bir ibadəti Allah Əzizə və Cəllə boş yerə bizə vacib etməmişdir. Çünki o, həkim, yəni hikmət sahibidir və heç bir şeyi boş-boşuna yaratmır, boş-boşuna etmir. Rəbbimizin hər feylinin, din və şəriət buyurduğu hər bir şeyin hikməti vardır. Bizə bu hikmət məlum ola da bilər, olmaya da bilər. Allahın bizə əmr etdiyi hər bir şey hikmətə bağlıdır. Allah da Allah hikmət sahibidir. Və bizə vacib olan da onun əmrlərini yerinə yetirmək və qadağa etdiklərindən uzaq durmaqdır. Hətta bu əmr və qadağaların hikmətini bilməsək belə. Və bu bizim üçün bir imtihandır. Rəbbimizin və Peyğəmbərimizin sallallahu aleyhi və səlləm buyurduqlarına itaət edəcəyi, yoxsa ağlımızı onlardan önə çəkəcəyi. Günümüzdə bəzi insanlar peyda olaraq müsəlmanları dinlərindən uzaqlaşdırmağa, onları Quran və sünnəni tərk edərək ağıllarına tabi olmağa çağırırlar. Bəs görəsən, kimin ağlına? Yəni, kimin ağlına tabi olaq? Məyər insanların ağılları müxtəlif deyilmi? Allah Taala bizə Qurani Kərimdə, həmçinin Peyğəmbərinin sallallahu aleyhi və səlləm sünnəsində donuz ətini yeməyi haram edib. Biz necə deyə bilərik ki, yox, əslində donuz əti halaldır. Sadəcə isti ölkədə xarab olur deyə və bədənə ziyan verir deyə Allah onu haram edib. Lakin soyuq ölkədə yemək olar. Yəni, bu sadəcə bir misaldır. Bu və bu kimi şeyləri deyənlər Allaha deyil, öz havalarına tabi olanlardır. Allah Taala buyurub, وَلَوْ اتَّبَعَ الْحَقُّ أَهْوَاءَهُمْ لَفَسَدَتِ السَّمَاوَاتُ وَالْأَرْضُ وَمَنْ فِيهِنَّ Əgər haqq onların havalarına tabi olsaydı, göylər, yer və onlarda olanlar fəsada uğrayardı. Əl-Mü'minun surəsi 71-ci ayə. Abu Davud və digərlərini rəvayət etdiyi bir əsərdə möminlərin əmiri Əli radiyallahu anhu, Allah ona razı olsun, belə demişdi. Diqqət eləyin. Əgər din rəylə olsaydı, məshi xofun üstünə yox, altına çəkmək daha doğru olardı. Lakin mən Peyğəmbəri sallallahu aleyhi və səlləm xoflarının üstünə məs çəkdiyini görmüşəm. Lakin mən Peyğəmbərin xoflarının üstünə məs çəkdiyini görmüşəm. Baxın, Peyğəmbərin sallallahu aleyhi və səlləm səhabələri dini belə anlayırdılar. Ağıllarını dinə tabi edirdilər. Dinin hər hansı bir məsələsində Allah Taalanın hikməti onlara məlum olmayanda onu ağıllarına görə inkar etmirdilər. Nöqsanı Allahın dinində yox, öz ağıllarında görürdülər. Onlar bizim üçün nə gözəl sələfdilər. Əziz müsəlmanlar, gəlin haqqında danışdığımız
şərəfli oruc ibadətinin bizə məlum olan bəzi hikmətlərinə nəzər salaq. Birincisi, orucun hikmətlərindən biri odur ki, oruc qulun öz sevdiyi şeyləri, yeməyi, içməyi, həyat yoldaşı ilə yaxınlığı tərk edərək Rəbbinə yaxınlaşdığı bir ibadətdir. Bununla da qulun Allaha iman, qulun Allaha imanında sadiqliyi, ona qulluğunun kamilliyi, ona olan məhəbbətinin və ümidinin güclü olması ortaya çıxır. Çünki insan sevdiyi bir şeyi yalnız ondan daha çox sevdiyi başqa bir şey üçün tərk edir. Yəni, insan bir şeyi sevirsə onu tərk etməz. Yalnız nə vaxt tərk edər? Bir daha çox sevdiyi bir şey olarsa, ona görə onu tərk edər. Və bu da onu bildirir ki, qul, oruç tutan qul Allah Taalanı daha çox sevdiyinə görə, təbii olaraq sevdiyi yeməyi, içməyi və s. istəklərini tərk edir. Orucun hikmətlərindən ikincisi, oruc qulun təqvalı olması üçün bir səbəbdir. Allah Taala buyurur, Yə əyyuhəl-ləzinə əmənu kütibə aleykumus-siyamu kəmə kütibə aləl-ləzinə min qablikum ləalləkum tətəqun. Ey iman gətirənlər, sizdən əvvəlkilərə olduğu kimi sizə də oruc vacib edildi ki, bəlkə təqvalı olasınız. Təqva isə qulun Allahın əmrlərini yerinə yetirməsi və qadağalarından çəkinməsidir. Və bu ayədən bizə məlum olur ki, orucda əsas məqsəd təqvalı olmaqdır. Yəni, oruc tutan kəsin orucunda əsas məqsədi, əsas hikməti onun təqva sifətini qazanmasıdır, təqvalı olmasıdır. Həmçinin, oruclu insan hər dəfə günah etmək istədiyi də oruclu olduğunu xatırlayır və niyyətindən əl çəkir. Bu da elə təqva deməkdir. Həmçinin orucun hikmətlərindən üçüncüsü, qəlbin təfəkkür və zikr etmək üçün başqa şeylərdən boş olmasıdır. Yəni, insan yeməyini, içməyini, şəhvətlərini tərk etdiyidə qəlbi o şeylərlə artıq məşğul olmur. Allahı və onun ayələrini tədəbbür etməklə, düşünməklə, ibrət götürməklə, zikr etməklə məşğul olur. Çünki insan öz iştahını ödəməsi, yəni insanın öz iştahını ödəməsi onu qəflətə salır. Hətta qəlbini daş kimi bərk də elə bilər və onun haqqı görməyə kör edə bilər. Ona görə də Peyğəmbər sallallahu aleyhi və səlləm yeməyi içməyi azaltmağa irşad edib. Bizi yeməyi içməyi azaltmağa yönəldib və belə buyurub. Adəm övladı qarından daha şərli bir qab doldurmayıb. Bu hədisi Tirmizi və başqaları rəvayət edib və Tirmizi Həsən səhih deyib və Hakim səhih deyib. Sonra orucun hikmətlərindən dördüncüsü odur ki, varlı insan oruclu olarkən Allahın ona verdiyi varlılıq nemətinin qədrini bilir. Bir çox insanın ac susuz olduğu halda Allah ona yemək, içmək, evlənmək nemətlərini bəxş edib. Həmçinin varlı kəs oruclu olduğu halda kasıbların halını da yaxşı başa düşür. Bu da onu kasıblara əl uzatmağa, səxavətli olmağa sövq edir. Ona görə də Buxari və Müslimdə rəvayət olunan hədisdə İbn Abbas radiyallahu anhümə belə deyir. Peyğəmbər sallallahu aleyhi və səlləm insanların ən səxavətlisi idi və onun ən çox səxavətli olduğu vaxt isə Ramazan ayı idi. Sonra orucun daha bir hikməti, beşinci, nəfsə sahib çıxmaq, ona qalib gəlməyi
öyrənmək. İnsan oruc olarkən nəfsinə sahib çıxmağı, nəfsinə qalib gəlməyi, onu haramlardan qorumağı, onu yaxşı əməllərə yönəltməyi öyrənir. Çünki nəfs pisliyi əmr edəndir və onu boş bıraxsan, səni həlakə sürükləyər. Və orucun hikmətlərindən altıncısı, insan öz təkəbbürünü sındırır. İnsan oruc tutarkən öz təkəbbürünü sındırır. Çünki o tox olanda və istədiyi zaman yiyib içəndə, ailəsi ilə yaxınlıq edə biləndə, özünü bir növ zəfər çalmış kimi hiss edir və ona təkəbbür özündən razılıq gəlir. Lakin orucda olan kəs isə bu sadaladığılarım ona haram olduğu üçün o özündən razılıq və təkəbbür ona üz vermir. Sonra orucun hikmətlərindən növbəti, yəni yeddincisi odur ki, insan ac susuz olanda damarları daralır. Və bu da o deməkdir ki, şeytanın yolları daralır. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm Buxari və Müslimdə keçən hədisdə buyurmuşdu ki, şeytan Adəm övladının damarlarında hərəkət edir. Buna görə də oruclu insan şeytanın, yəni oruclu insana şeytanın vəsvəsələri azalır və onun şəhvəti və qəzəbi də az olur. Və Peyğəmbər sallallahu aleyhi və səlləm başqa bir hədisdə, yenə də Buxari və Müslimdə keçən hədisdə evlənə bilməyən cavanları nəyə yönəldir? Oruca yönəldir. Çünki oruc evlənə bilməyən bir cavanın şəhvətinə qalib gəlməsində ona kömək edir. Və həmin hədisdə keçdiyi kimi sanki axtalamaqdır. Və burada axtalamaq deyəndə, yəni şəhvətini azaltmaqdan söhbət gedir. Yəni, bir kəs əgər evlənə bilmirsə, o oruc tutur və oruc onun şəhvətini azaldır və şeytan da ona çox vəsvəsə verə bilmir. Sonra hikmətlərdən, orucun hikmətlərindən orucun insan bədəninə verdiyi tibbi faydadır. Yəni, orucun hikmətlərindən biri də odur ki, onun insanın sağlamlığına çox böyük faydaları var. Və bunu hətta qeyri-müsəlmanlar da etiraf edir. Oruc tutmaq həzm sistemini yaxşılaşdırır, çünki həzm sistemi istirahat edir. Həmçinin insan bədənindən zərərli maddələr xaric olur və s. bir çox faydaları var ki, bunu ixtisas əhli, tibb əhli daha gözəl bilər. Və bununla bugünkü dərsi də başa vurduq. Allah hər birimizi eşidib faydalanlardan etsin və bizi Ramazanı ən gözəl şəkildə keçirməyə müvəffəq etsin. Subhanək Allahümə bəhəmdik. Əşhədu ən lə iləhə illə ənd. Əstəğfiruka və tuğb ilək. Allahümə salli və səllim alə nəbiyyina Muhammed.